Planlar və qaydalar bizim həyatımızın əsas bir hissəsini tutubdur və biz düşünürük ki, plan qururuq və bu plana dair hərəkət edirik. Amma bir yerdən sonra baxırıq ki, biz plana dair hərəkət eləmirik əslində. Biz baş verən hərəkətlərə dair plan qurmağa başlayırıq və bu baş verən hərəkətlərə dair plan qurmaq artıq gedişata görə hərəkət eləmək anlayışına gəlib çıxır və baxırsan ki, düzgün şəkildə yaşamaq qaydası da əslində elə bunda imiş. Yoxsa bizə deyilən ki, planları bu qur, bu şəkildə hərəkət elə, gələcəyi düşün. Gələcəyimizi düşünmək əslində bu günümüzü düşünməkdir. Bu gün baş verən hadisələrin, çıxan imkanların, itirdiklərimizin, qazandıqlarımızın onları düzgün şəkildə dəyərləndirməklə gəlib çıxır ortaya. Alim Qasımovun ifasında belə bir şey var, deyir, bilmirəm nə olacaq, olanı xatirədir. Bu ifada baxırsan ki, həqiqətən ifanın özü insana çox şey deyir. Çünki biz nə olacağını bilmirik. Hər nə olursa da belə bizim həyatımızda bir neçə il sonra yada salaraq onu sadəcə olaraq xatirə kimi xatırlamağa başlayırıq.